Bugün Azerbaycan ordusu Şuşadadır ve öz missiyasını, öz tapşırığını necə lazımdır yerinə yetirir. Bu şərəfsizlərin, bu gördüyü, bu niyyətləri Azərbaycan ordusu yerindən ləğv elədi. Kökündən ləğv elədi. Şərəfsizlərin məhkəmələridir. Yerindən ləğv elədi. Yəni ki, bu niyyət heç kimə şərəfsizlərin ihtiyarı bilməz. Bu heç vaxt ola bilməz. Şərəfsizlərin çək buranı. Çək buranı. Şərəfsizlərin bayraqları budur. İnşallah elə də olacaq. Şuşada ancaq Azərbaycan ordusu yaşamalıdır. Vəssalam. Azərbaycan milləti yaşamalıdır. Buradan da Azərbaycan xalqına salamlar olsun. Amin. Salam olsun. Salamlar.